FIFA'nın mətbuat xidməti Argentina millisinin kapitanı Lionel Messi'ni tarixin ən böyük futbolçusu adlandırdığı postu rəsmi sosial şəbəkə hesabından silib. Buna səbəb paylaşıma Cristiano Ronaldo'nun fanatları tərəfindən yüzlərlə negatif şərh yazılmasıdır. Dünya çempionatının finalından sonra mundialın qalibi və ən yaxşı futbolçusu seçilən Messi'yə həsr edilən post belə idi. Tarixin ən böyük oyuncusu barədə mübahisələrə son qoyuldu. Dünya çempionatının ən yaxşı futbolçusuna verilən mükafat onun kolleksiyasını zənginləşdirdi.